Auz billahi na shaitanir racim. Bismillahirrahmanirrahim. Rabbi shtah li sadri wa yassir li amri wa hlul 'uqdatan min lisani yafqahu qawli. Qul mu shaitan ash-herinden Allah'a sığınıram, Rahman Rahim olan Allah'a nailam. Salam əziz tələbələr və bizi kanaldan dinləyən dəyərli həmvətənlərimiz, xoş gəlmiş hər birinizi Qur'an ayələrinin təhlili və təfsiri əsasında peyğəmbərlər tarixi dərsiindeyiz. 185-ci video çəkiliş 71-ci hissə. Musa peyğəmbərin həyatından danışırıq. Dedi-Qur'anda ən çox adı çəkilən Musa peyğəmbərdir, 136 dəfə. Hər bir peyğəmbərin şəxsi həyatı barəsində qısa-qısa məlumatlar biz paylaşmışıq səhifələrimizdə onu paylaşa və ya da qeyd edə bilərsiniz. Maraqlı məlumatlardır. Adı, adının mənası, atası, anası, övladlarının sayı, qəbrə harada, neçə il yaşayıb, falan. Çağam sonra qeyd olunub, biz də paylaşırıq və bu barədə əziyyət çəkən tilləbilər də var. Həqiqətən xidmət göstərdilər, dəstə olurlar. Allah hamısını doların qəbuləsin. Çox sağ olun, minnətdar hər birinə. Biz keçən dərsdə yəni 100 84, 83 bu dəstlər danışıb. Bəni İsrail yenidən qayıtdı mı Misrə? Dedi, "Yo, burada məqsəd onlar deyil. Bunlar Bəni İsrailin qayıtması öz vətənlərinədir, nə ki Misrə. Çünki Bəni İsrail əslən Filistinlərdir, Yaqubun nəslidir. Bunlar ora qayıtmasından Quran danışır. Sonra burada vardı e, bələkətli yer, dedi, məqsəd Fələstin idi. Betriq Qurani kən ayələr Bu alar əsasən məqsə həmin torpaqdır, çünki həmin torpaq bələkətlidir, həm maddi cəhətdən, həm əlavi cəhətdən. Və sonra anlaşıb biz e, axırıncı dərsimiz ibadət idi. İnsanlar Allah də ağahında haqq hesab olunması, toplum haldadı yoxsa e, fərd haldadır? Diri hamı bütöv İnsanlar gələcəkdə Allahın dəgahına qurup halında hamid gələcək və hamı yığılacaq öz rəhbəri ilə. İsa 71-ci aya öz rəhbərliyi ilə orada e, haqq hesab olunacaq kimi öz rəhbər seçibsə. Və Əhzab e, 69 19-dur. 69 olmalıdı Əhzabda. Bir insanlar qiyamətdə bəzi rəhbərlər şərəf təhriləcək. Biz buna qoşulduq, bizi azırdı dedik ki, oca aya var fərdi formada Məryəm 95-də o insanların hər birinin şəxsi öz canına yanmasıdır, heç kim düşməməsidir. Hami orada öz canını haylında olacaq. Fərdi o mənada. Yəni ki, tək-tək gələcək -tək məhkəmə. Bugünkü dərsimiz nədir? Misirdən Bəni İsrailin xaric olması və Sina səhrasına daxil olması. Sinossa hərəsə. Əvvəl oxudu Allah şahımız bildik. Bu Firon və Firon ətrafının hamısı o Nil çayında, Qırmızı dənizdə ki, müxtəlif yerlər deyirlər. Süəs boğazı deyənlər də var. Orda bunlar boğuldular. Məhv oldular. Yaxşı. Baxın bir şey, belə deyək, qurmaq düz çətinliyi var. Amma onun qorunmağa nisbət bir şey qurmaq asandır, onu qorumaq çətindir. İnsan müəyyən bir ev tikə bilər, bina tikə bilər, məktəb aça bilər, hər hansı bir iş asandır. Am onu necə saxlayacaq? Onun üçün müəyyən bir idarə etmə qüvvəsi lazımdır, təcrübə lazımdır, çox şey, yəni elm lazımdır. Bəzi hallarda e, idarə edənin, yəni müdiriyyətin heç problem yoxdur hər şey qanununda idarə edir. Məsələn İmam Peyğəmbər kimi şəxslər. Amma tələfin özünəməxsus problemi var. Daha olan peyğəmbərə aid deyil. 2600 min zələfat deyil. 600 min adamı, ba adamı səssiz, səməlsiz şəhərdən çıxardı. Musa peyğəmbər. Bu da bunun bir növ hərbi cəhətdə, nizam-intizam baxımından çox mükəmməl olmasını bildirir. Çünki peyğəmbərlə hələ peyğəmbər balan vəh gəlir, yox. E. Bula hər cəhətdən mükəmməl insanlardır. 600 min 2 problem var idi. 2 problem var idi bu cəmaатdə. Birinci problem bu idi ki, bunlar Musa ilə gəliblər. Məlum. Amma bula bir müddət Firona stağış ediblər. Bütəs stağış ediblər. Ya məcburi halda stağış ediblər ona, eləcə ümmətdə öz könüllərindən stağış ediblər. Axır anlarda qoşulub Musaya şəhərdən çıxıblar Misirdən. Bunların içində, bunların içində bütpərəstlik düşüncəsi qalmışdı. Necə var yenə bunun içində. Yara sağalmayıb, hələ onun biraz orada özəyə qalıb. Yəni bunların düşüncəsində nəsə bir meyl vardı bütpərəstliyə. Biz onun nəticəsini deyəcəyik ki, sonra bunları hətta meyl oldu müəmməsellərə. İkinci problem nə idi? Bunlar gərilə bir torpağa çatdılar ki, o torpaqda ki də yemək, su içmək, məskən heçsə yoxdur. Və nədir ki, Sina səhrası, səhrada nə olacaq? Heç. Gənc çatla həm mantiqə. Bunlar necə rahat oldular? Kimisə oradan çıxmışı. Firona biz daha çeləsək də, o bizi vursa da döyüşdə qarnımızı da uyuzdurdu. Yəni adam düşün ki, məncə xoşbəxt gündür o. Daha düşünmək bir adam quldur bu adam. Bütünsə daha şey etsən, Firona şey etsənsə, sən qarnı daha çox önəm verirsən. Bu adam yaxşıdır sıx yemək üçün. Yəni bu niyyəti budur. Sən gətirməsən bizi bura N nə var burada? Səmizə nə vədə verməsən. Gətirməsən bir səhrada yemək, içmək heç bir şey yoxdur. Sən bir çarə tap. Emosa çarə tap. Misirdən Bəynistanın xaric olması və Sina vilayətinə, səhrasına daxil olması barəsində Quranda ayələrimiz Məuzu ilə əlaqədar ayələr. Ərəf 138 140-a qədər, Ərəf 160, Bəqərə 60, Bəqərə 57, Taha 80-82-ci ayələr. Bu dediyimiz ayələrin məuzu nədir? Mən qısa qısa deyim, sonra başa ayələrimizi izahına. Birinci budur ki, bunlar gər ilə həm məntəqəyə, bunlar büt istədirlər diəcək. Hələ ki ailənin qısa məzmunu, o dediyimiz ailənin bəhs etdiyi mövzular. 1. Büt istədilər. 2. Musa Peygəmbərə danlayır ki, adam da vicdanı olar da. Bu qədər mən sizə kömək etdim. Bütün nə isənsənsən, hələ qalardın da orada. 3. Əsadan yaranan 12 bulaq. Və bulud onların üzərində kölcə yaratması. Halva və bildirişin məsələsi. Sonra tur çölündə bunların məskunlaşması. Yeyin amma həddə aşmayın yeməlikdə. Olan bir ilahi qadağa. Yoxsa mən Allahın qəzəbi sizə tuş gələr. Tövbə, iman, salih əməl, tövbə, iman, salih əməl. Bunlar olarsa, ilahi əffə, ilahi bağışlamağa insan nail ola bilər. Bu mövzu haqqında ayə və aləmlərin danışıq qısa mövzudur. İndi keçək o mövzularımızın təfsirinə, həm ayəmizin təfsirinə, həm də ki əhvalatının